Türk Ticarət və Sənaye Palatası Azərbaycanın işğaldan azad olan ərazilərində iqtisadiyyatın inkişafı üçün bütün imkanlarını səfərbər edəcək. Buna palatanın Bakıda keçirilən növbədənkənar iclasında qərar verilib. Palata üzvləri qəbul etdikləri bəyanatda bildiriblər ki, Azərbaycanın tərəqqisi və gələcək inkişafı naminə bütün imkanlarını səfərbər edərək işğaldan azad edilən ərazilərdə həyata keçiriləcək genişmiqyaslı tədbirlərdə yaxından iştirak edəcəklər. Azərbaycan sahibkarlar təşkilatları Milli Konfederasiyasının prezidenti Məmməd Musayev bildirib ki, Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızistan və Özbəkistandan yanaşı Macaristan və Türkmənistanın da iştirakçılığı ilə proqram hazırlanacaq. Türkdilli dövlətlərin sahibkarları azad olunan ərazilərdə kənd təsərrüfatı və turizmin inkişafı üçün görüləcək geniş miqyaslı tədbirlərdə yaxından iştirak edəcəklər. Bu gün Türk ticarət sənayedosu üzvləri olaraq Türkiyə Kazakistan, Kırgızistan ve Özbekistan iş dünyaları olarak Bakü'deyiz. İş dünyası olarak Ermenistan saldırılarına karşı Azerbaycan'a destek vermek üzere buraya geldik. Azerbaycan'ın inkişafına bütün Türk devletleri olarak Karabağ'ın inkişafına da her türlü katkı vermeye hazırız. Türk iş dünyası olarak da tecrübelerimizi Azerbaycanlı kardeşlerimizle paylaşmaya hazırız. Her türlü bilgi tecrübemizi aktarmaya hazırız.